Alo. Salam Niga. Sənin tiləs sözlərin var. Bilirsən, mən həmişə sənə əl çatmaz bir zirvə kimi baxmışam. Nə bilim, bəlkə də səhv eləyirəm. Amma mənə elə gəlir ki, sən mənə yuxarıdan aşağı baxırsan. Halbuki... Nə halbuki? Sən nə danışırsan? Səni sevməsəydim, sevgimizin qarşısında əyilməzdim. Sənsə gör bir nə danışırsan. Bilirsən, uzun sözün qısası. Sən məni, mən də səni. Yəni necə deyim, tamamlaya bilmirik bir-birimizi. Biz ayrılmalıyıq. İlk görüşümüz yadındadır. Lap kitablardakı kimi. And the moon turns to rust.